sürgündə olan bir gəncdən Stalinə məktub gəlir. Atam xalq düşməni kimi güllələnib. Mən bir savent gənci kimi atamın günahını yumağa hazıram. İcazə verin. Vətənimizin bu ağır günündə torpağımızın azadlığı uğrunda cəbhələrdə mən də vuruşum. Cəza batalyonunda döyüşən gənc 1942-ci ildə 22 yaşında Stalingrad yaxınlığında qəhrəmanlıqla həlak olur. Həmin gənc ömrünün 38-ci baharında ən yüksək cəzaya, güllələnməyə məhkum edilən hərbi xadim, general mayor Qambay Vəzirovun yeganə oğlu Yavuz Vəzirov idi. Cəmi 17 il ordu sıralarında qulluq edən Qambay Vəzirov sıravi əskərdən general mayor rütbəsinə qədər yüksəlmişdi. O vaxt bu, hər hərbiçiyə qismət olmurdu. Milliyyətcə rus olmayan zabitin 33 yaşında general mayor rütbəsi alması, diviziya komandiri olması Sovet hərbi tarixində nadir hadisədir. Qambay Vəzirov Azərbaycan həb tarixinə 5 general bəxş edən Naxçıvandakı nüfuzlu kəngərli nəslindəndir. 138-96 nömrəli istintaq işində onun haqqında qeyd edilən məlumatdan Azərbaycan Dağatıcı Diviziyasının komandiri komissarı Qambay Məmmədoğlu Vəzirov 1899-cu il avqustun 19-unda Gümrü şəhərində xırda məmur ailəsində anadan olmuşdur. İrəvan şəhərində yaşamış və 1919-cu ildə gimnaziyada 7-ci sinifi bitirmişdir. Səfərbərliklə əlaqədar olaraq 6 ay Türkiyədə, sonra Azərbaycan Demokratik Respublikası ordusunda, daha sonra isə 1919-cu ilin aprel ayına qədər hərbi məktəbdə xidmət etmişdir. 1920-ci ilin aprelin 28-dən sonra Vəzirov könüllü olaraq Sovet komandir kurslarına çevrilən hərbi məktəbdə qalmış və 1920-ci ilin iyunun 12-sində oranı bitirib vzvod komandiri kimi saxlanılmışdır. 1920-22-ci illərdə o Qarabağ, Qazax, Ağdam, Cəbrayıl və digər yerlərdə xüsusi dəstə rəisi kimi bolşevizm əleyhinə üsyanların yatırılmasında, daşnaq qiyamlarına qarşı vuruşlarda iştirak etmişdir. ildə Vəzirov əlahiddə batareya komandiri, siyasi rəhbər vəzifəsindəykən Frunze adlı hərbi akademiyaya göndərilmiş və 1925-ci ildə oranı yaxşı qiymətlə bitirmişdir. Bundan sonra o, Birləşmiş Azərbaycan Hərbi Məktəbinin rəis muavini təyin olunmuş, 1926-cı ildən 1927-ci ilin sonuna dək həmin məktəbə rəhbəri yetmişdir. Zaqafqaziya Milli Ali Təhsil Ocaqlarının birləşdirilməsindən sonra 3-cü Qafqaz Atıcı Diviziyasına, 1929-cu ilin yanvarından isə Azərbaycan Atıcı Diviziyasına qərargah rəisi göndərilmişdir. 1930-cu ilin dekabrından 3-cü Çerk Atıcı Polkuna başçılıq etmiş, 1931-ci ilin martından Azərbaycan Dağ Atıcı Diviziyasına komandir, sonra isə komissar təyin olunmuşdur. Ordu komandanının və hərbi məktəb rəhbərliyinin verdikləri attestasiya arayışında Qambay Vəzirov hərbi işi bilən, yaxşı inzibatçı, sayıq və təmiz işçi kimi təqdim edilir. Qambay Vəzirov işlədiyi müddət ərzində müxtəlif orden və hədiyələrlə mükafatlandırılmışdır. O, türk, rus və fransız dillərini bilirdi. 1937-ci il çoxları kimi onun da ömrünə faciələrlə gəldi. Əvvəlcə onu 3 iyul 1937-ci ildə 2698 saylı əmirli işdən çıxartdılar. Sonra isə 1920-ci ildən üzv olduğu partiya sıralarından azad etdilər. 25 iyul 1937-ci ildə Azərbaycan SSR-i Xalq Daxili İşlər Komissarlığının 5-ci şöbəsinin rəisi Kapitan Avanesyan, General Mayor Qambay Vəzirov haqqında tamamilə məxfi, yarlıqlı xüsusi arayış hazırladı. Avanesyan, Qambay Vəzirovun əks-inqilabi burjuva millətçi fəaliyyətini sübut edən bir sıra dəlillər gətirdikdən sonra onun barəsində cinayət işi qaldırılmasını və həbs edilməsi üçün sanksiya verilməsini bildirdi. Həmin qərarı 2 gün sonra Sumbatov təsdiq etdi. Elə həmin gün, 27 iyulda onun həbs olunması və mənzilində axtarış aparılması barədə order imzalandı. Mənzilində və seyfində aparılan axtarış zamanı ona məxsus olan əşyalar, o cümlədən orden və medallar, silah, durbin, mazer tapancası, fotoaparat, hədiyyə kimi aldığı qızıl saat götürülmüşdür. O, 27 iyul 1937-ci ildə həbs edildi. General mayor ilk dəfə həbs olunduğu gün, 27 iyul 1937-ci ildə dindirildi və verdiyi ifadədə
Əks-inqilabi millətçi təşkilatla heç bir əlaqəsi olmadığını bildirdi. 29 iyul 1937-ci ildə ikinci dindirmə zamanı isə o, Əks-inqilabi millətçi təşkilatın üzvü olduğunu boynuna aldı. Sovet həbs düşərgələrində, istintaq izolyatorlarında Bolşevik daşnak terrorunun qurbanlarına qarşı inanılmaz işgəncə üsulları tətbiq edilirdi. Vicdanının əleyhinə getmək istəməyənləri, günahsız insanlar ələ verməkdən boyun qaçıranları Muma döndərmək üçün Moskvadan 40 cm uzunluğunda xüsusi rezin dəyənəklər göndərilir, onlar da köməyi yetməyəndə NKVD-çilərin daha sınanmış üsulları dada çatırdı. Vaxtı ilə Qarabağda və digər bölgələrdə daşnaqlara qarşı amansızlıqla vuruşan Qambay Vəzirovdan indi keçmiş daşnaq, 5-ci şöbənin rəisi Avanesyan qisasını işgəncələrlə alırdı. Qambay Vəzirovu yalancı ittihamlarla güllələtdirən də Avanesyan olmuşdur. Qambay Vəzirov tək həbs olunmamışdı. Onunla birlikdə Azərbaycan diviziyasından 40 nəfər, Respublika Hərbi Komissarlığından 20 nəfər yüksək rütbəli Azərbaycanlı zabitlər həbs olunub, günahsız olaraq güllələnmişlər. 1937-ci il oktyabrın 13-də 77-ci Azərbaycan diviziyasının komandiri General-Mayor Qambay Vəzirovu güllələdilər. O güllə həm də Azərbaycanın həb tarixinə dəydi. Məşhur General Əliyağa Şıxlinski onun ölümünə 40 gün yas saxlamış və "Oğlum Qambay güllələnib, belim qırılıb" demişdir. 1956-cı il iyulun 28-də SSR Ali Məhkəməsinin hərbi kollegiyasının qərarı ilə ölümündən sonra General-Mayor Qambay Məmmədoğlu Vəzirova bəraət verilmişdi. Qambay Vəzirov həbs ediləndən sonra Azərbaycan diviziyasında Qadınlar Şurasının sədri işləyən həyat yoldaşı İzzət xanım Qiyasbəyli Vəzirova və yeganə övladı Yavuz da həbs edilib. Qazaxıstana sürgün olundular. Sonralar 8 illik Qazaxıstan sürgünündən xəstə qayıdan İzzət xanım 1976-cı ildə Bakıda vəfat edib.